Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Nazirliyi yanında Dövlət Dəniz Agentliyindən verilən məlumata görə bugün Qaradənizdə Türkiyənin Samsun şəhəri yaxınlığında Panama bayrağı altında üzən Volga Balt 214 gəmisinin qəzaya uğraması barədə Agentliyin Milli Mərkəzinə məlumat daxil olub. Gəmidə olan 13 nəfərdən ikisi Azərbaycan vətəndaşıdır. Onların taleyi ilə maraqlanmaq məqsədi ilə Dövlət Dəniz Agentliyinin Milli Mərkəzi tərəfindən dərhal müvafiq tədbirlər görülüb. Türkiyənin Samsun şəhərinin dəniz axtarış xilas etmə mərkəzi ilə mövcud sistem vasitəsilə əlaqə yaradılaraq məlum olub ki, ekipaj üzvlərindən olan Azərbaycan vətəndaşı, gəminin kapitanının baş köməkçisi Məmmədəli İbrahimov dünyasını dəyişib, onun meyidi sudan çıxarılıb. Digər Azərbaycan vətəndaşı gəmi kapitanı Turbat İbrahimovdur.